Dünən ictimai fəal Fatimə Mövlamlı təkbaşına dinc etiraz aksiyası edib. O, əlində pankart açaraq miting hüququnun təmin olunmasını tələb edib. Ətrafdan maraqla qarşılansa da etiraz edənlər də tapılıb, belə ki, yaşlı bir adam gənc xanım fəalı tənqid edib. Qeyd edək ki, canlı yayım zamanı Fatimə Mövlamlı sosial mediada alqışla qarşılanıb. Ona etiraz edən şəxs isə sərt tənqid atəşinə tutularaq, ünvanına sizin kimi yaltaq aqsaqqalların ucbatından bu millət bugündədir kimi ifadələr yazılıb. Həmin görüntüləri və canlı yayında yazılan şərhləri təqdim edirik. Mən gülüş bir şey eləmirəm. Aqsaqqal. Biz biz biz. Tərbiyəsiz. Mən tərbiyəm. İcazəni vermiyiblər. İcazə vermədilər 23 fevral mitingindən. O ikinci mitingdir. Ona görə etiraz edirəm. Qoysa sakin ol bələr.